30 il yetişi Azərbaycanımın üst rəngli bayrağının bir gözü ağlar, bir gözü gülər dalğalanırdı. Şükür ulu tanrıma ki, Azərbaycanın bütövləndi. Əlbəttə ki, biz bizim olanı aldıq geri. Sentyabrın 26-sından 27-sini keçən gecə Azərbaycanım ayağa qalxdı. 30 ilin həsrətinə Azərbaycanımın mərd oğulları, iki dəstgərlərimiz 44 gündən sonra bu acıya, tökülmüş qanlara, 90-cı ildə alınan torpaqlara son qoydu. Əlbəttə ki, 44 günlük müharibə neçə-neçə ikidlərimizi, mərd oğullarımızı bizdən ayrı saldı. 44 gün ərzində 3000 şəhid verdik. Artıq Azərbaycanın bütövdür. Bu gün Allaha minlərcə şükürlər olsun ki, noyabrın 8-ni zəfər günü qeyd edə bilirik. Müzəffər Ali Başkomandanın İlham Əliyev bizə 44 gündə zəfər müjdəsini verdi. Mən xalqımla və xalqımın güclü başçısı ilə fəxr edirəm. Müharibə zamanı bizə dəstək olan, əlbəttə ki, türk qardaşlarımızı da unutmarıq. Türkiyə Cumhuriyyətinin başçısı Rəcəb Tayyip Erdoğan bizimlə bərabər müharibədə öz gücünü göstərdi. Və nəhayət ki, hər kəsin gözlədiyi bu gün gəldi, çatdı. O gün bu gündür, zəfər günü. Azərbaycan yeni bir uğura imza atdı. Sabirabad rayonu zəfər gününü təntənəli qeyd etdi. Məktəblilərin yürüyüşü, atributumuz olan üç rəngli bayrağımızın qüruru meydana gözəllik verirdi. Əlbəttə ki, şəhidlərimizi unutmadıq və unutmamalıyıq. Şəhid valideynlər də bu zəfərdə iştirak edirdilər. Onlar alnı açıq başı dikirdilər. Qazilərimiz, könüllülük edən qardaşlarımızın üzündəki sevinci görüb mən fəxr edirdim. Onlar heç nəyə baxmayaraq, kimisi gözünü, kimisi qolunu, qıçını itirdi. Amma yenə də onların üzündən sevinc yazı yağırdı. Mən Azərbaycanımla və onun müzəffər Ali Başkomandanı ilə fəxr edirəm. Şəhid valideynlərin əllərindən öpürəm. Qazilərə şəfa diləyirəm. Şəhidlərinizə də al... Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan!